Herkəsə salam, herkəsi salamlayıram qızlar. Necəsiz inşallah hər biriniz yaxşı olasınız. Bu günləri martın 19-u sabahları inşallah bayram axşamısıdır. Bu gündən mən sizi təbrik edirəm. Necə belə gözəl bayramlara çıxasınız. Xoş günlər arzulayıram sizə, hər birinizə bol ruzu, bərəkət arzulayıram. Allah nə muradınız varsa hamısı çin olsun. Ürəyinizdə nə keçir ki, nə arzular varsa. Özünüzlə bağlı, ailənizlə bağlı, ballarınızla bağlı hamısı çin olsun. Heç ürəyinizdə heç bir qaranlıq olmasın. Allah bəd nəzərdən qorusun. Hər birinizi təbrik edirəm. İndənən inşallah yəqin ki bu videonu bilməm. Yəqin ki sabahları görərsiniz də. İndi sabah bu günləri nişanımız var. Nişana gedəcəm. Görüm çəkə bilsəm biraz da oradan da çəkərəm sizin üçün. Dünənləri getdim, qızlar getmişəm, dünənləri qaşımı almışam. Sonra neynəmişəm, qaşımı laminasiya eləmişəm qızlar. Olmuşam, inanın, mən öz şəkilimi, üzümü görəndə, yəni güzgüdə, elə bildim ki, Brejnevdir. Yəni, da ölmüşəm gülməkdən. Yəni ki, evə girəndə də oğlum özünə gələ bilmirdi, hələ indinin özündə də. Axşamda nişan, necə gedəcəm, bu qaşına mən bilmirəm. Hə, biraz da rəng qoydurdum. Açıqdır məndə belə, açıqdır deyəndə ki, necə deyim sizə, elə bir mənim qaşanım həmişə qəşəng olub, sadəcə olaraq seyrəlib son zamanlar. Ona görə dedim ki, görsənsin. Hə, dünənlərdə getdim oradan Zoluşqaya, qızlar. Mənim elə bir ki, tanallim yox idi, mən üzümə heç bir şey çəkmirəm. Tanallinlə qiymətlərini düşdü də, yəni ki, dedim ki, vay vay, mən bunu ala bilmərəm də, inansız. Qızım təqid elədi, dedi ki, yox da, al gidən. Bunu aldım, burjuanın, indi bilmirəm qızlar. Qızlar, qaynanam zəng elədim, ayrıldım. Demək, belə bir, nə deyirlər buna, çin üçün şey aldım, buna nə deyirlər? Kistiçka. Əslində, obislərdən də var idi. Düz nəzi nə qədər dedi ki, bəs obislərdən al, yekələrdən. Dedim, yox əşi, bu elə 20 qəpiyə idi elə. Bunu verdim. Bundan aldım 2 dənə. Hə, inşallah görək. İndi qızlar, kim ki bundan istifadə eləyib, bunda qiymətini deyim də 15 manata aldım. Kim ki bu burjuadan istifadə eləyibsə, əgər məmnunsa desin, onsuz da mən aldım da bununca da. Qaytarmayacam ki, qaytarısı deyiləm. Sadəcə olaraq, qız dedi ki, yüngül tonalnikdir. 54 nömrədir. Kim istəyir? Bunun üstündə nömrə var idi, qız çıxart deyə. İki daşın arasında necə gəldi çıxartdı. Baxın, görsünüz, 54 nömrə. Bax belə. Orada tonalniklər vardı, od qiymətinə, 30 manada, 50 manada, 11 manada da var idi deyəsən. Qıza dedim, bu necədir? Dedi, yaxşıdır. De, orta da, orta. Onsuz da mən elə də çox üzümə çəkmirəm. Belə harasa gedəndən gedənə. Və belə. Gedim kuxnaya. Aman deyərək içərim, məndən baxat. Siz qızlar, başlayıram artıq hazırlaşma. Bunu kim qoyub burası? Mən qoymamışam. Mənim üstümə atma. Belə, bunu kim qoyub burası? Mən qoymamışam. Demək belə. Nə istifadə eləyəcəm? Bu lenti çıxamayıb, bütün nervləndirdi. Bunu sonra palet. Paletdir də, düzdüm də. Bunu ikisini də götür. Qaş şeyi, nə deyilər ona? Pomada. Bu köhnə deyə, nəzirim. Mən necə sifətmə vurum mən bunu? Pis görsənəcə belə. Bunlar köhnədirlər. Sən şeyin də hamısı kimi deyəsən. Həyə, valla, bir dənə budur təzə. Karandaşlardır, və salam. Lanir, karandaş eləməyim, lanir. Lanir, hansı? Qaşıma bununla nə də eləmək olar, məncə? Bu qaş şey deyil. Hə, nə olsun? Bismi, nə olsun? Bunu çelim, yaş eləmək lazımdır. Hə, bunu ged, yul, sıx, yaxşı gətir. Bunu da götür, bu lazım deyil. İndi mən üzümə baza kimi nə vururum? Bunu? Bu, üstündən bunu da götür. Bu da ki, qızda kraskadır. Birinci gəl, üzümü yarsan. Yumuşam da, bayaqları. Üzümü yumuşam. Gəl, vəşə bir dənə tonik lazımdır, micelarka lazımdır, bir dənə nəmləndirici. Nəmləndirici olsaydı, heç bunu lazım deyildi vurmaq. İndi bütün canan qızda bunun altından bunu eləyir. Sunscreen, adı nə idi?
Neydi Azərbaycan? Son söz eşitmə. SP. Ha, eləyir. Nə bilim valla, bu vaxtı nə vaxtdır ki? Sürpə, qorxma. Bəlkə bu vaxtı qutarıb? Qorxma, heç nə olmaz. Qızlar, üzümdə səhvə çıxsa, öldürəcəm qızı. Tak. Çoxdur da kosmetikam, görürsünüz. Aşıb daşır. Bir dənə kosmetika alıram, 5 il işlədirəm. Xoşlamadım, heç xoşlamadım. Başlayalım. Bismillah deyəm, tamam. Qəpik kaşlokumdu. Belə bir şey. Deyək, başlayaq. Eyvallah, bu nə gündədir? Bu köhnəli bir. Vurum. Bu sıraqı harada dayıb alam? Ben bunu keçən ilə almışam. Bunu deyəsən 100% sıraqı qutarıb. O 12 mesecev. Normal şey. Ha? Da sürtün, bax sən sürtün. Mən sən sürtün. Bax, mən sən sürtün. Deyəm. Ay qızlar, nə mənə zəhmət olmasa deyin. Gözümün altında təzə-təzə qırışlar başlayıb çıxmağa. Nə sürtürsüz gözünüzün altına? Mənə deyin də, ya şəkilləri varsa qızlar. Bax, çox xahiş. Instagram səhifəmə direktə atın şəkillərini. Baxım, görüm. Yəni, qiyməti də münasib olsun. Yəni, ki, həm də yaxşı olsun da, yəni. Pis olmasın. Yəni, gözümün altına vurum ki, nə deyirlər ona? Qırışlar həm açılsın. Heç qaşı ürəyimcə olmadı ye. Bu nədir? Yaxşı da nə istəyirsən? Bilmirəm. İl, ya ne privikla? Ti ne privikla? İl, ya nəsə ne todu? Bunu sıxdın sən. Dün ənə göyə ki, sponji qalacaq. Yazıq canım, ad nədir on? Almadım. Mən sən dedim də al. Tak ne privikla, ti pevizik alacaq bu makyajı mı? Yaxşı sıxmamsam. Bu deyəsən elə yaxşı ki, üzümdəki SPF-i də sıfırdı hamısını. Diyan görürüm. Sən put-put edirəm. Put-put edirsən? Valla şey hamısı getdi. Çünki tonalik, sponcuq tonalikin yarısını içinə şey sorur. Neyse biz qazalım. Ama işte basa-basa eləmirlər. Sürtə-sürtə edirlər. Elə deyirlər axı, eləmək lazımdır ki, bütün poruların içində hamısını keçsin. Gözümün üstünü eləmişdim mən. Ne karşısı da nitoz alır? Diyan görür. Mən görmürəm özünü. Dəni? Başı vurat mən tərəfə. Şişo. Hiç ne yoktu ki, eləm eləmə sıfatı sırtına sırtmısan. Diyan. Dəni bura keçəsən. Hə, eləyəm. Sən bunu niyə çəkirsən? Nəyi? Neyi kapır? Nə bilim mi? Bir çi bloyer oldu. Bir aysa ondan da. Bu ne daha az? Qızlar, gülə-gülə üzümə kosmetikanı bir tər çəkdik. Yaxşı, pis bir tər çəkdik. Hə, indi bunları yer verəyim. Birazdan da əynimi giyinəcəm. Saat indi 4 tamamdır. Mama gildə 6 işləmiş gələcəklər. Məni götürəcəklər, gedəcəyik toya. Toy deyil, nişandır. Allah, kiminki toyu var, nişanı var, xeyir işləri varsa... Allah hamını xoşbəxt eləsin. Bir-birinə əsas odur ki, yəni bəylə gəlin, bir-birini başa düşsünlər. Can deyib can eşitsinlər. Bir-birinin sözləri boğazlarından keçsin. Allah xoşbəxt eləsin. Bu nədir? Yapışdı əlimə. Bir-birinə hörmət eləsinlər. Ən əsası odur. Ən əsası mənə görə yəni bir-birini başa düşməkdir. Yəni ki, dost kimi. Birinci dost olmaq lazımdır. Bax belə. Bir-birinin sözünü hörmət qoymaq lazımdır. Bir-birini eşitmək lazımdır. Bax belə işlər. İndi bunları hamısını yer verəyim. Elə bir şey götürməyəcəm. Nişana gedəndə sumka mən elə bir şey götürməyəcəm. Tamam, götür, pudra götür, cimana götür. Daha nə qaldı da, dünən ki, bütün hamısını yıxsın qaya da. Və bu elə gözəl karandaşdır. Qabağıma çıxan kimi yenə alacağım, 6 madı almışdım. Çox super karandaşdır, rəngi də belə qəşəngdir. Bax, budur. Neçə dəfə Zoluşka getdim, gəlməmişdim. Bunun adı nədir?
Almanya'nın da Velvet Casual. Ne giyineceğim göstereyim. Dünən yufkanı da apardım. Dünən çıxmışam mağazinə dedim də. Deməli çıxmışam. Binanın başına getmişəm, artıq çatmışam da o tərəfə. Qızım deyir ki, yufkanı keyib kəstirəcəydim. Qızım deyir, mama deyir, yufkanı götürmüsən? Deyirəm, yox. Deyirəm, deyir, hara gəsən? Bir də geri qayıtmışam. Götürmüşəm. Getmişəm. Qız da bir dənə yupkanı kəstirdim balağını. 10 manat. 10 manat Əvvəl belə deyildi. Heç bu məməyinmə olacaq? Kökəlmişəm ey qızlar. Bu məməyinmə olacaq? Mənim özüm başqa tiqrovum deyirsən. Məndə başqa tiqrovu var. Məndə başqa tiqrovu yoxdur ki. Var axı. Ay qız yox. Var idi. Yox idi, yox idi. Altdan da vadalaska geyinim. Vso. Bəlkə boyunluq geyinim. Boyunluq geyinsəm. Necə olacaq? Da. Açın, açın. Ay yox. Yəni ki, alo.